Bu videoda yaradanı qəbul etdikdən sonra ibadətin ilk sütunlarından biri olan namaz və dua haqqında danışacağıq. Təhsil ocaqlarında və ya iş yerlərində, yaxud vaxtında ibadət etməyin qadağan olduğu hər hansısa bir yerdə olduqda nə cür davranmalıyıq? Bu problemi necə qaydasına sala bilərik? Bugün müsəlmanlar gündəlik həyatlarında, ictimai yerlərdə, iş yerlərində, təhsil ocaqlarında bu cür problemlərlə qarşılaşırlar. İbadət vaxtı çatdığı halda onun üçün uyğun bir zaman və uyğun bir yer olmur. Həmçinin müdiriyyət, rəhbərlikdən də buna icazə verməyənlər ola bilir ki, bu da məsələni daha da qəlizləşdirir. Burada diqqət etməli olduğumuz bir məqam var. Əslində, əsas problemimiz budur ki, biz Allahın kim olduğunu səhv anlamışıq. Biz Rəbbimizi düzgün qavramamışıq. Bizim əslində itirdiyimiz şey tövhiddir. Və məhz tövhidi itirməyimiz bu problemlərə necə cavab verməyimizi başa düşməməyə gətirib çıxarır. Hazırda ətrafımızdakı müsəlmanlardan neçəsi bu problemə necə cavab verməli olduğunu bilir. İbadət problemləri ilə qarşılaşan müsəlmanların əksəriyyəti buna nə cür reaksiya verməli olduqlarını bilmirlər. Bir insan işə ondan ötürü gedir ki, özünün, ailəsinin, övladlarının ehtiyaclarını qarşılasın. Bir insan işə ondan ötürü gedir ki, ailə fərdlərinə gözəl şeylər alsın. Və bir insan işə ondan ötürü gedir ki, ailəsinin qarnını doyursun. Ancaq müsəlmanların əsas problemi Allahın Rəbb olduğunu anlaya bilməməklərindədir. Bu, həqiqətən də bizim üçün böyük bir problemdir. Çünki əgər müsəlman işə sırf pul qazanmaq və kommunal borclarını, ev ehtiyaclarını ödəmək üçün gedirsə, onda bu işdən qazandığı mükafat da elə hesabları ödəmək olar. Budur bizim mükafatımız. Beləcə bunlar axirətdə sizin üçün heç bir məna kəsb etməyə bilər. Çünki siz bunu yanlış səbəblərə görə etmisiniz. Bu həyatda etdiyimiz hər hansı bir şeyin yalnız Allaha ibadət etmək üçün olduğunu dərk etməliyik. Hətta sənin işin hər kəsin qaçdığı, edə bilmədiyi bir iş olsa belə. Bunu Allahı razı etmək üçün etməlisən. İş Peyğəmbərə görə ibadətdir. Ona görə də əgər mən mənim ibadətimə müdaxilə edən bir işdə işləyirəmsə, onda bu iş bir müsəlman üçün uyğun iş deyil. Mövzunun mahiyyəti budur. Çünki nə vaxt ibadət vaxtıdırsa, müsəlman o vaxt ibadət etməlidir. Allah bu yer kürəsini bizlər üçün məscid olaraq yaradıb və çox az yer var ki, orada ibadət etmək olmaz. Normal insanların çalışdığı yerlər isə tamamilə namaz qılmağa uyğun yerlərdir. Həmçinin heç kəs sizi ibadət etməkdən saxlaya da bilməz. Siz anlamalısınız ki, Rəbbiniz Allahdır və sizə gələn pul əsla sizin müdirinizdən deyil. Bu heç sizin işinizdən də gəlmir. Bu sadəcə və sadəcə aləmlərin Rəbbi və Rəzzaq olan Allahdan gəlir. O Allah ki, sizin ruzinizi siz doğulanda artıq yazmışdır. Və əgər bu pul sizə Allaha tabi olmağa icazə vermirsə, o zaman siz axirətdə sizi nəyin gözlədiyindən həqiqətən də qorxmalısınız. Əgər siz hər hansısa bir şeyi Allahdan əvvələ qoyursunuzsa, deməli həmin şey sizin Rəbbiniz olur. O şey sizin sahibiniz olur və tövhid sanki pəncərədən çölə atılır. Əlindəki işlərin önəmindən asılı olmayaraq bir müsəlmanın ilk işi Rəbbinə ibadət olmalıdır. İbadət etmək üçün sadəcə 5 dəqiqəyə ehtiyacımız var. Necə olur ki, iş yerlərində normal işçilərə siqaret çəkmək üçün çölə çıxmağa 10-15 dəqiqə vaxt verilir, ancaq bir müsəlmanın ibadət etməsi üçün 5 dəqiqə vaxt verilmir. Buna görə də müsəlman öz dininə, inancına dəyər verməlidir. Hər kəsin inanc azadlığı var və hər kəs qarşısındakının inancına hörmət etməlidir. Bir şəxs qarşısındakının inancını xoşlamaya bilər, ancaq ona və onun inancına hörmət etməlidir. Və hər kəsin ibadət etmək hüququ da vardır. Bir müsəlman bu səbəbdən dolayı da işdən qovulursa, bilməlidir ki, onun Rəbbi var. O Rəbb ki, ona görə keçdiyi hər şeyi daha yaxşısı ilə əvəzləyəcək. Bu yəqinlik və əminlik hər bir müsəlmanda olmalıdır. Əgər belə olmasa, problemlərlə hər zaman qarşılaşacaq. Bir sözlə, o pulu qazanmaq üçün əlindən gələni etdiyin kimi, ibadətlərini vaxtında etmək üçün də əlindən gələni etməlisən. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.